Dərslərim çətindir, başa düşə bilmirəm. Həyatınız boyu heç bu cümləni işlətmisiniz? Əmin edirəm ki, hər kəs ən azı bir dəfə işlədir bu sözü. Mən də hələ indiyənə qədər bu sözü deyirəm. Bəli, bu güc çətinlikdir. Amma əslində, bu çətinlikdən də çıxış yolu var. Sizə əmin edirəm ki, bu videodan sonra sizə çətin gələn dərsləri daha asan yolla anlamağın yollarını mütləq ki biləcəksiniz. İlk öncə çalışın dərslərdə not alın. Eyni sözləri müəllim dərsdə deyəndə anlayıb, evdə yadınızdan çıxarmaq hamımızın başına gəlir. Təkcə sizə öyrədən şəxsin dediyini yox, bir mövzunu özünüz oxuyub anlayanda da onu not alın. Yığdığınız notlar sayəsində o mövzuya qayıdıb yaddaşınızı təzələyə biləcəksiniz. Çalışın imtihana 2-3 gün qalmış yox, il boyu oxuyun. Əgər oxuduqlarımı unuduram deyirsinizsə, yanılırsınız. Əvvəl oxuduqlarınızı təkrar, imtihan vaxtı oxusanız, bu təkrarların sayəsində yaddaşınıza həmən öyrəndikləriniz həkk olacaq. 2-3 gün qalmış oxuduqlarınız isə əzbər olacaq və bir müddət sonra heç nə bilməyəcəksiniz. Çünki öyrəndiklərinizi unudacaqsınız. Heç olub ki, semestr boyu siz oxuyasınız, amma hansısa oxumayan yoldaşınız gəlib 3 gün oxuyaraq çox bal yığsın. Çoxumuzda bu hal olub. Səbəb onun inteligent və ya çox savadlı olması deyil. Sizin də savadsızlığınızdır. Səbəb odur ki, siz il boyu oxuduqlarınızı və öyrəndiklərinizi qısaldıb notlar almadınız. Not alsaydınız, imtahanda onlar üzərindən hazırlaşmağınıza cəmi 1-2 gün bəs edə bilərdi. Bir çoxumuzda belə adət var. Əgər nəyisə başa düşmədiyimizi görürsə, onu qoyub sadə olandan başlayırıq. Əslində isə çətin olandan başlamaq lazımdır. Bir də ən geniş yayılmış deyimlərdən biri. Əşi, mən iqtisadiyyat oxuyuram, neynirəm axı fizikanı və ya fizika oxuyuram, neynirəm axı iqtisadiyyatı. Amma biz yanılmışıq. Misal üçün, keçən də marketing aid, ən maraqlı çıxışlardan birinə baxırdım. Adam marketing ilə fizikanın bənzətməsindən danışırdı. O zaman dedim ki, özüm-özümə, kaş vaxtında fizikanda daha yaxşı oxuyardım. Və yaxud da, düşünün ki, öz şəxsi şirkətiniz var, bu sizin öz bünnəsinizdir. Amma birdən nəsə istehsal edəndə kimyadan heç olmazsa ən sadə bilik lazım oldu və ya digər elmlərdən. O zaman başınıza vurmaqdansa, indi şansınız varkən ən azından digər fənlərdən də biliklər əldə edin. Tək kimya yox, siyahı misallarla daha da uzatmaq olar. Əgər məcbur deyilsinizsə, imtihanlara çalışın, evdə hazırlaşmayın. Gedin kitabxanaya və yaxud da başqa bir yerdə hazırlaşın. Çünki evdə oturaraq, həm yorğun hiss edəcəksiniz, həm də başınız, beyniniz oksigensiz qalacaq. Ona görə də çalışın ki, kitabxanalarda hazırlaşın. Elə mən də burada Finlandiyada kitabxanalarda hazırlaşam. Elə İtaliyada olduğum müddətdə də, hansı ki bunu vloglarımdan birində də göstərmişəm. İskəndərin dediyi, bura kitabxana göstərdim, mən ən sevimli yerlərindən biridir. Dərs oxumağa seçilir, bura gəldim. Biz bura kompüterdən dərs oxumağa gəldik, yəni kompüterdən gəldik, internetin sürəti çox yüksəkdir. Bəs sual verə bilərsiniz ki, sən ancaq İtaliya, Finlandiya deyirsən, niyə Azərbaycanda yox? Cavab sadədir, çünki mən Avropada təhsil alana qədər insanların kitabxanalarda bu qədər intensiv hazırlaşdığını kəşf edə bilməmişdim. Şəraitimiz yoxdur deyənlərə də Axundov kitabxanasını məsləhət görürəm. Üstəlik, yeni açılmış Baku Book Center və İqtisad Universitetinin ərzində açılan 24 saatlıq kitabxanalar da var. Deməli, hər zaman şərait var. Mənim vaxtımda təkcə Axundov var idi, indi isə imkanlar daha genişdir. Only you can put in the work. If you're not prepared, if you do not work, you will lose. You will never win. You will always be behind and you will never be great. Tapşırıqları heç vaxt sonuncu günə saxlamayın. Təsəvvür edin, həmin sonuncu gün xəstələnirsiniz və ya sizi hansısa getmək istədiyiniz çox maraqlı bir yerə dəvət edirlər. Gedə bilmirsiniz, çünki dərsləriniz var. Ona görə də vaxtında keyslərinizi, tapşırıqlarınızı həll edin. Mənim heç vaxt sonuncu gün işim olmaz, edərəm deyə bilərsiniz. Amma planda olmayan daha bir şey də var. Bəlkə keysə, tapşırıqa yəni, planladığınızdan daha çox vaxt getdi. Bəlkə də sonuncu bir gün bəs eləmədi. Onda deyəcəksiniz ki, kaş 2 gün əvvəl başlayardım, indi daha yaxşı nəticə əldə etmiş olardım. Və sonda, çalışın bir şeyi öyrənərkən başqalarına da öyrədin. Əgər öyrəndiyiniz şeyləri başqalarına izah edə bilmirsinizsə, deməli öyrəndiyiniz şeyi də anlamamısınız. Ətrafınızda öyrədəcək biri yoxdursa belə, özünüzə izah etməyə çalışın. Özünüzün müəllimi olun. Öyrənərkən öyrətməyi öyrəndim. 3 dəfə öyrənmək sözü işlənmiş gözəl bir cümlə. Bütün məsələ də məhz budur. Öyrəndiklərinizi başqalarına öyrədin.
Mənim YouTube kanalımdakı bu videonun məqsədi də sizə öyrətmək idi.